Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Tezliklə sizinlə görüşə gəlirəm. Həyəcanlıyam, o qədər də sevincliyəm. Qulluğunuzda dayanmaq başqa zövqdür. Nə yaxşı ki, mənimləsiniz. 22 ildir kədəriniz ağrım, sevinciniz qürurum oldu. Her zaman empati kurdum, hissettim, derdinizi derdim bildim, yorulmadım. Bu yolda kapan, tutan, vuran oldu, ama yıkılmadım. Məni öldürməyənlər məni bərkitdi. Her zaman bir nefes kadar yakın oldum, bunun için çalışmadım, çünkü mən belə doğuldum. Belki de uşaqlıq itkilerim məni bu kadar empati kurmağa vadar elədi. Olay yazır ki, bu sözleri aparıcı Zaur Baxşəliyev verilişinin yeni mövsümü ilə bağlı etdiyi açıqlamada deyib. O, video yayımlayarak görüntülərdə 22 illik təvə həyatının tam 12 ilinin qısa özətinin olduğunu vurgulayıb. Üzüm gözüm qırışdı, saçım saqqalım ağardı, amma ruhum, düşüncəm, baxışım dəyişmədi. Böyüdüm, amma uşaq saflığımı Allah məndən almadı. Qarşıma çıxan bütün maniyələri sınav kimi qəbul etdim. Onların yaxşı tərəfini pay götürdüm. Güldüm, şükür etdim. Hər addımda Allahı unutmadım. Dünyanın faniliyinin, adiliyinin eniş yoxuşunu hiss etdim, dərk etdim, ən əsası qəbul etdim. Mənə heç nə rahat olmadı. Olmayacağına da əminəm, bunun subyektiv səbəblərini zamanı gələndə detallı şəkildə sizə danışacağım. Heç vaxt rahatlıq görməsəm də narahat etdiyimin də fərqindəyəm, inşallah tezliklə gəlirik. Dərdlərinizin həllində hər zaman olduğu kimi yenə də varam. Bizimləsiniz.